Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sərt karantin dövrü üçün işsiz və gəlirini itirən az təminatlara verilən 190 manat məbləğində bir dəfəli ödəməni başa çatdırıb. Nazirlikdən Doğru Xəbər Azərbaycan kanalına verilən məlumata görə həmin şəxslərə rəsmi qaydada SMS göndərilib. Onlar SMS aldıqdan sonra müvafiq bankların bankomatlarından bir dəfəli ödəməni əldə ediblər. Xatırladaq ki, cari ilin bu dəfəki ödəməsi 600 minə yaxın şəxsi əhatə edib. 190 manatın işçilərə verilmə prosesi sayca 6-cıdır. Ümumilikdə 190 manatın verilməsi üçün dövlət büdcəsindən 450 milyon manat vəsait sərf olunub. Qeyd edək ki, SMS almayan vətəndaşlar gün ərzində bank kartlarını bankomatlara daxil edərək 190 manatın balanslarına köçüb köçməməsini yoxlasınlar. Çünki bəzi hallarda vətəndaşlara SMS göndərilməsə də vəsait balansı oturur.